Fatma qaba Aynurə Zamin qızı nə? Fədər Əşdəv Rəşid, varif oğluna məxsusam. Aha. Bir ömür boyu. Hə, bir ömür boyu. Aha. Dalın səndə. Nə deyə, nə daha dalın da? İçimdən nə gəlir ki? Demirəm, mən sözlərindən deyə. Daha daha dedim də, əsas məsələni dedim də. Nə? Əsas məsələ nə dedim? Yəni ki, sənə məxsus olduğumu. Aha. Arada bir ömür boyu. Hə. Hə, ki, mənim qoycimmişəm, aşqımmışam, öyotumşam və heç neymişəm. Dalaşanda heç neymişəm, barışanda heç neymişəm. O kişi bak öldürərəm səni.